Əziz qardaşlar, elə öncə Allah Taala-ya həm sənələr olsun. Allah Taala bizi müvəffəq elədi bir daha onu zikr etməyə, onun o zikr olunan məclislərdə iştirak etməyə. Həqiqətən bu Allahdan o gəlib iştirak ediyən insan üçün böyük bir uğurdur. İnsan Allah zikr olunan, Allah xatırlanan məclisdə iştirak eləyir. Yəni bu dünyada insanın əldə etdiyi ən böyük müffəqiyyətlərdən də birisi, xeyirlərdən də birisi insanın gəlib Allah xatırlanan, Allah deyilən, Allah zikr olunan məclislərdə iştirak etməsidir. Allahın ən şərəfli, hörmətli, izzətli mələklərinin məclisində iştirak etməsidir. Çünki ilm məclisində ilm məclisində Allahın mələkləri iştirak eləyir. Allah xatırlanan məclisdə Allahın mələkləri iştirak eləyir. Və sən də gəlib bu məclisdə oturanda o mələklərlə hörmətli, şərəfli mələklərlə oturursan. Bir məclisdə olursan, Allah məclisində olursan. Dinin öyrənirsən. Və sonunda da bağışlanmış halda durub çıxıb gedirsən. Ona görə peyğəmbərimiz sallallahu alayhi ve sellem gözəl bir hədisində buyurur ki, cənnət bağlarının yanından keçdikdə ordan payınızı götürün. Sahabələr təəccüblə soruşduqda isə ay Allah Rəsulu, qiyamət qorxmayıb, cənnət hardadır? Hə bizdə insanlar Hənsədə yəni, gözəl bir məkanı, yeri, köşəni cənnət məkan, cənnət bağ adlandırırlar. Amma Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, o zikr məclisləridir. Yəni ilim məclisləridir. Harda ki Allah xatırlanır, ilim məclisi təşkil olunur, ora elə cənnət bağıdır. Cənnət bağçasıdır. Müslüman da gəlib ordan öz payını götürməlidir. öz fəini götürmək lazımdır. Hədisin başqa ləfzində isə deyir ki, "Orda oturun, dincələyin." İnsan gedir yaxşı yerdə cənnət bağa, cənnət məkan deyilən yerlərdə istirahət yerində gedir, dincəlir, istirahət eləyir. Amma Allah xatırlanan məclisdə insanın qəlbi rahat olur. Allah təala Qurani-Kərimdə buyurur ki, "Ələ bi zikrillahicəçməinul qulub." Bilin acəh olun ki, Gəlblər yalnız Allahı zikr etməklə, xatırlamaqla rahatlıq tapır, mütməin olur. Sənin qalbin el məclisində, zikr məclisində rahatlıq tapar. Gəl ordan payına götürməlisən. Dininlə. Həmçinin gəlib orada oturmalısan, qalbin rahat olsun deyə. Allah xatırla xatırlanır ona görə. Əziz qardaşlar, Allah Taala'nın bizə verdiyi ən böyük nemətlərdən də bizi müsəlman etməsi də İslam nemətidir. İslam nemətidir. Sonra bundan sonra da İslam, iman, təvhid nemətindən sonra da əziz qardaşlar, qardaşlıq nemətidir. Qardaşlıq nemətidir. Bu neməti insan qoruyub qormalıdır. Bunun qədrini bilməlidir. Bunun fəziləti bu arasında peyğəmbərimiz sallallahu alayhi və sallamdan çoxlu çoxlu hədislər var. İmam Mahmud Musnədində Ubada ibn Samit radiyallahu anhu rəvayət elir ki, peyğəmbərimiz sallallahu alayhi və sallam belə buyurmuşdur. Uca Allah demişdir. Mənim xatirimə bir-birini sevənlərə mənim sevgim vacib oldu. Mənim xatirimə, mənim üçün bir-birini sevənlərə mənim sevgim vacib oldu. Müslümanın bir-birini sevməsi, bir-birinə sevməsi, bir-birini çox istəməkləri Allahın sevgisini cəlb eləyir. Allah da onu sevir. Yəni bu qardaşlıq bağını birləşdirməkdir. Müslümanın müslüman qardaşını sevməsidir. Ən azı nə qədər Süleyman qardaşını sevirsən, Allah üçün sevirsən, heç bir mənfəət, heç bir başqa bir şey güdmürsən, yalnız sevgin Allah üçündür ona. Və Allah da bilki səni sevəcək. Mənim xatirimə bir-biri ilə əlaqə saxlayanlara mənim sevgin vacib oldu deyir. Allah təala hadis-i qudsdə deyir ki, Əcsendəvəmdə mənim xatirimə, mənim üçün bir-birinə, bir-biri ilə əlaqə saxlayanlara mənim sevgin vacib oldu. Yəni əlaqə saxlamaq da müsəlmanların öz aralarında bir-birinə əlaqə saxlaması. Biri dərsə gedəndə obrisinlə də əlaqə saxlayır ki, özüm xeyr, özümə istədiyim xeyri müsəlman qardaşıma dəstəyirəm. Əlaqə saxlayım. Ümmətcə yəni ki, bir qardaşını bir müddət görməyəndə əlaqə saxlayır. Bəcə xəstələnib, ölkə nəsə bir şey olub, əlaqə saxlayır Allah üçün. Qardaşına təhqoymur. Bəlkə bir nəsə bir şey olub, təhqalub da problemi var. Əlsən nə nə vaxtı qardaşına əlaqə saxladın və bu əlaqə də Allah üçün oldursa, inşallah səni sevəcək. Mənim xatirimə bir-birinə nəsihət edənlərə mənim sevgim vacib oldu mühüm məsələdir əziz qardaşlar. Nəsihat etmək. Və bundan da mühümü olanı nəsihati qəbul etmək. Ona görə sələflərimiz deyərdi ki, onlardan da başda olan Ömər radiyallahu deyərdi ki, kim özünə nəsihat qapısını bağlamışsa da, artıq xeyr qapısını bağlayıb şər qapısını açmışdır. Heç vaxt müsəlman nəsihat qapısını bağlamamalıdır. Nəsir qabısı açıq olmalıdır. Dinimiz nəsihətdir. Peyğəmbərimə sallallahu əleyhi və səlləm müsəlmində gələn hədisdə 3 dəfə təkrarlayır. Əddinun nəsihə, əddinun nəsihə, əddinun nəsihə. Din nəsihətdir. Din nəsihətdir, din nəsihətdir. Müslümanlar daimi bir-birərin arasında nəsihətçi olmalıdılar, nəsihət etməlidilər. Yəni nəsihət olmasa nə tərar olar? Yəni bəzən insan özündəkindi görmür. Başqası, müsəlman qardaşı, dostu onda olan səhvi görür. Və o gəlib ona nəsihat et etməlidir. Ona görə Fudey el ibn Əyyat Rəhiməhullah deyərdi ki, kim bir müsəlman qardaşında bir mülkəri, yəni bir pisliyi, bir qüsuru görüb onun üzünə gülərsə, yəni ona nəsihat etməsə artıq ona xəyanət etmişdir. Müslim məsləhətçi olmalıdır. Qardaşında nəsə bir şey gördüsə də, bir qüsur gözəl formada qəşəy onu nəsihət etməlidir. Ona görə peyğəmbərimiz sallallahu alayhi və sellem buyurdu ki, mömin möminin cücrsüdür. Mənim xatirimə bir-birini ziyarət edənlərə sevinc vacib oldu. Müsliman, Müsliman qardaşını ziyarət etməlidir. Təkcə xə, xəstə ziyarəti yox. Başqa vaxtı da. Müslimanlar bir-birinin indi təəssüf olsun ki, bu əvvəllər yəni ki, atalarımızda, babalarımızda belə şeylər var idi. Qohumlar bir-birini ziyarət eləyərdilər, dostlar, yaxınlar bir-birini ziyarət eləyər. İndi artıq soyuqluqdur. Əlbəz, yəni, bu qədər fəzilətlər, bu xeyirləri bilirik, bu hədisləri bilirik, amma buna bir cana yanaşırıq. Amma bilməliyik ki, müsəlman müsəlmanı ziyarət edəndə Allahın sevgisi vacib olur. Allahın sevgisi vacib olur. Sonra deyir mənim xatirimə bir-birinə yaxşılıq edənlərə mənim sevgim vacib oldu. Müslümən daim müslüman taymi, qardaşına yaxşılıq etməlidir. Müslüman müslümana zərər verməməlidir. Ona görə peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki: "Əl-muslimu men salem el-muslimuna min yadihi və lisanih." Müslüman o şəxsdir ki, yəni kamil, dürüst Müslüman şəxsdir ki, digər müsəlmanlar onun əlindən və dilindən salamatla, yəni zərər görməzlər. Yəni müsəlman yalnız sənnə müsəlmansansan, sən müsəlmanların yalnız xeyr, yaxşılıq görərsən. Hər bir tərəfdən. Stir əməli ilə, stir sözü ilə. Sözünlər, əməlinlə həm müsəlman qardaşına yaxşılıq etməlisən, zərər verməməlisən. Hətta sözlə belə. Müslimin rivayətində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Kulli kalimatin, kullu kalimatin tayyibatin sadəqə." Hər bir gözəl söz sədaqədir. Danışdın. Qarşındakı kim olsa olsun, fərq yoxdur. Gözəl söz danışdınsa da, sədaqə, savabın qazanırsan. Mənim xatirimə bir-birini sevənlər qiyamət gününün nurdan olan minbərlər üzərində duracaqlar. Deyir mənim xatirimə bir-birini sevənlər qiyamət günü nurdan olan minbərlər üzərində duracaqlar. Yəni bu fəziləti əldə etmək istəyənsəsə də bu nurda minbərlərə nail olmaq istəyənsə də qiyamət günü müsəlman müsəlman qardaşını sevməlidir. O sevgi cisdə mütləq Allah üçün olmalıdır. Hansı da mənfəət dünyaya görə yox, başqa-başqa şeylərə görə yox, Allah üçün. Allah üçün olarsa da bu xeyirlər, bu fəzilətlər nail olarsan. Bərisin <kürüzü> sonunda Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədsin sonunda Allah təlaladan rivayet etdiyi hədsin sonunda gözəl tamamlayır. Deyər ki, Peygəmbərlər, siddilər <coughs> və şəhidlər onlara belə bir məqamda olduqlarına görə qıbtdə edəcəklər. Hansı məqama görə? Qiyamət günü nurdan olan minberlərin üzərində durduqlarına görə. Allah üçün bir-birini sevən müsəlmanlar qiyamət günü nurdan olan minberin üzərində olurlar və peyğəmbərlər Siddiklər, şahidlər, onlardan üstün adam var? Yox. Ən üstün peyğəmbərdir. Sonra siddiqdir, sonra şahidlərdir. Onlar onların tutduqları bu məqama görə, bu yüksək fəzilətli məqama görə qıftə edirlər, təəccüblənirlər. Yəni görən bunlar hansı əməl sahibidirlər ki, bu xeyirə, bu fəzilətə nail olublar? Peyğəmbər kimi, yəni fəzilətli insanlar, peyğəmbərlərdən insanlar mümkün deyil ki, daha yaxşı aməllər etsinlər. Hər bir insan siddiq siddiklik dərəcəsinə çatmır. Və bir çox insanlar da şəhidlik məqamına da yüksələ bilmir. Və insan bu əməli ilə onların o qıbtdəsini və həqiqətəki təəccübünü cəlb eləyir. Təsəvvür elə ki, sən qiyamət günü nurda minbərdə sən peyğəmbərlər, siddiliklər, şəhidlər sənə baxır, təəccüblə baxırlar. Qıbtdə eləyirlər səni tutduğun bu məqama görə. Bu da hamısı nə üçündür? Allah üçün olan, əziz qardaşlar, sevgiyə görədir. Allah üçün olan sevgiyə görədir. O sevgidi hər bir işdə olmalıdır az qardaşım, hər bir işdə. Nəticə dünya işləri var, həmsinin axirət işlərində də. Həm dünya, həm axirət işlərində. Axirət işləri də hər şeydən öndə olmalıdır. Özün üçün nə xeyir istəyirsənsə də özün üçün nə fəzilətləmək istəyirsənsə də müsəlman qardaşın üçün də istəməlisən və bu da sənin sevginə dəlalet edir. Əsən də bu xeyirə, bu fəzilətə nail olarsan. Növbəti rəvayətdə Əbu Hüreyra radiyallahu anhu Peyğəmbərin sallallahu əleyhi və səlləmın belə dediyini rəvayət eləyir ki: "Canım əlində olan Allahı and olsun ki, iman gətirmədiksə cənnətə girə bilməsiniz." Yəni iman sahibi olmayan insan sən nəyə girə bilməzs. Hədir bir-birinizi sevmədiksə də iman gətirmiş olmazsınız. Müslümanın müslümanı sevməsi imandan irəli gəlir. İmanını kamilləşdirir. Nə qədər ki müslümanlar bir-birini sevərlərsə də həqiqimən sahib olurlar. İmanları imanlarında dürüst olanlar, imanlarında kamillik əldə edənlər. Əniyyəni kamilləşdirən əməllərdən də birisi müsəlmanın müsəlmanı sevməsidir. Və əksisi də naqisləşdirəndə müsəlman müsəlmanı nifrət etməsidir, uzaq düşməsidir, özünə istədiyi xeyri ona istəməməsidir. Və deyir ki, sizə elə bir şey öyrədimmi ki, onu etsəniz bir-birinizi sevəcəksiniz. Aranızda salamı yayindir. Salamı yaymaq, müsəlmanın bir müsəlman qardaşına salam verməsi onu sevgicisinə əirəli gəlir. Bir-birinə sevməsinə, bir-birinin bərabər olmasından. Əziz qardaşlar, yəni bu qardaşlıq xırda balaca bir şey deyil. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Məkkədən Mədinəyə hicrət eləyəndə Mədinədə gördüyü ilk işlərdən də birisi muhacirlərlə Ənsarları qardaş etdi bir-birinə qardaş eləyir. Bir-birinə qardaş eləyir. Təsəllü mədənədə görüləcək ilk işlərdən birisi onları bir-birinə qardaş eləyir. Yəni bu qədər önəmi var ki, dinimizdə qardaşlığın ona görə peyğəmbərimiz sallallahu əleyhi və səlləm hicrət diyarına gələndə gördüyü ilk işlərdən birisidir. Əvvəlin əvvəlində birinci gördüyü işlərdən birisidir. Çünki mühümdür bu. Qardaşlıq olmazsa da necə mərhəbənlik olar? Necə birlik olar? Necə xeyir əldə olunar? İnsan bir-birinə nifrət eləsə, toplum bir-birinə nifrət eləsə, bir məscidə yığılarlarmı? Bir məclisə yığılarlarmı? Allah təlaladan istəyirəm ki, Allah təla bizə daim bir-birimizə mərhəmân eləsin. Amin. Allah təlaladan istəyirəm ki, Allah təla şeytanı bizim aramızda salmasın. Bizim aramızda heç vaxtı bir ayrı-seçkilik, nifrət olmasın. Amin. Və sonra da Allah təlaladan istəyirəm ki, məclisi təşkil edən qardaşın övladına, malına, mülkünə, özünə xeyir-bərəkət versin. Amin. Övladını salih övladlardan etsin. Övladının xeyrinə görsün, ümmətə xeyirli olsun. Qardaşımız Ağali qardaş gözəl övlad nəsihəti barəsində danışdı. Bir dənə də hədisi əlavə eləyim, tamamlayım. Peyğəmbərimiz sallallahu alayhi və sallam buyurdu ki, "Adəm övladı cənnətə girəndə onun cənnətdə dərəcəsini qaldxdığını görər." Və deyər ki, "Bu mənim hansı əməlimə görədir ki, mən cənnətdə dərəcəm qalxır?" Və ona deyilər ki, övladının sənə sənin üçün Allahdan bağışlanma dilə, diləməsinə görədir. Övladının sənin üçün Allahdan bağışlanma diləməsidir. Yeah. Bu da nəyə dəlalət eləz qardaşlar? Salih övlad yetişdirmək. Bəli. Salih övlad salih olmazsa da, yəni valideynin qədrini bilməyəcək. Yəni təkcənin valideyn sağlamlığında haqqı onun üzərində qalmır ki, Yəni sağdır, valideynimə hidayət eləyim sözünə baxım. Yəni öləndən sonra getdi ta. Yox, öləndən sonra da istə işte, sağlığında da bağışlama diləyir, hidayət diləyir, müvəffəqiyyət dilə öləndən sonra da onun üçün bağışlama diləyir. Bu da salih övladın yetişdirməsin xeyirlərindəndir. Yəni bunun xeyri kimə qadır əziz qardaş, özümüzə. Əs-sənnətdə yüksək məqam götürmək, dərəcənə yüksək dərəcən götürürsən. Yəni sanki sənin özünün birbaşa işləmədiyin bir əməldir. Amma, yəni övladı salih yetişdirməlisən ki, bunu əldə eləyəsən. Xeyrinə görəsən. Hətta cənnətə girəndən sonra da xeyrinə görəsən. Bu da salih olanda ola yalnız əz qardaşlar. Salih olanda olur ki, o salih övlad valideynini öləndən sonra da gədirə bilər. Mən valideynim idi. Onunun o da ölənə kimi, dünyasını dəyişənə kimi valideynin üçün dua eləyir. İnsan qəbrdədir, övlad yaşayır, övladlar yaşayır. Səndən sonra nə qədər yaşayacaqdır? Sən üçün Allahdan bağışlanma diləyir. Və Allah təlaladan sirr-i mollahımızın övladlarına Salih övladlardan etsin. Bizi Allah təala müvəffəq eləsin ki, onu onları İslam tərbiyəsi ilə böyütməyi müvəffəq eləsin, asanlaşdırsın. Və Allah təlaladan istəyirəm ki, az qardaşlar, Allah təala evləkdə olan qardaşları hamısını daimi izzətli, hörmətli, uca etsin. Və sonunda da Allah təlaladan istəyirəm Allah təla Bizi burada yığıçəm etdi kimi uca cənnətdə sevimli peyğəmbərimiz Muhamməd sallallahu əleyhi və səlləm-in yanında bizi cəmaləsin toplasın. Daha doğrusunu Allah bilir. Və sallallahu alə nəbiynə Muhammədin və alə alihi və səhbi yecmain. Subhanak Allahumma və bihamdik, əşhədu an la ilaha illa ənt. Əstəğfiruka və ətubu iləyə. Zəka vakə. Ayək.